Belki haber verdiğimiz gibi Türkiye'de paytaxt Ankara'da Adalet ve İnkişaf Partiyasının 7. qurultayı keçirilir ve az önce Türkiye Prezidenti Recep Tayyip Erdoğan bu qurultayda çıxış etdi. Təxminən bir saatdan çox olan çıxışda Türkiye Prezidenti bir çox məsələlərə toxundu. Bu məsələlər barədə az sonra danışacağım. Hələlik isə Azərbaycan üçün də önəmli bir açıqlama var idi. Türkiye Prezidenti Recep Tayyip Erdoğan növbəti dəfə Qarabağdan danışdı. Türkiye Prezidentinin çıxışını eşitdik. ...30 yıl önce Dağlık Karabağ'ın, gençler burası önemli, 30 yıl önce Dağlık Karabağ'ın ve Azerbaycan topraklarının 1/5'inin işgaliyle yaşanan katliamlar, Azerbaycanlı kardeşlerimizle birlikte bizim de yüreğimizi dağlamıştı. Minsk üçlüsü adı altında bu krizi çözmeyi üstlenenler 30 yıl boyunca meseleyi daha da karmaşık hale getirmekten başka hiçbir şey yapmadılar. Azerbaycanlı kardeşlerimiz bu süreçte hep krizin diyalog ve anlaşma yoluyla çözümü yönünde çaba harcadılar. Buna rağmen Ermenistan tarafı saldırılarına ara ara devam etmiş, diyalog kanallarını tıkayan taraf olmuştur. Geçtiğimiz yılın son aylarında Ermenistan ordusu yeniden saldırıya geçince Türkiye olarak tüm imkanlarımızla Azerbaycanlı kardeşlerimizin yanında yer aldık. Türkiye'nin desteği ve Azerbaycan ordusunun kahramanlığı sayesinde verilen destansı bir mücadeleyle hamdolsun bu kirli işgal sona erdi. Türkiye, Azerbaycan kardeşliğini daha da güçlendiren bu sürecin varılan anlaşmaya uygun şekilde neticelenmesi için takipte kalacağız. Bəli, Türkiye Prezidenti Recep Tayyip Erdoğan 2023-cü il hədəflərindən də danışdı və qeyd elədi ki, 2023 hədəfi 21-ci əsrin ən güclü Türkiyəsini inkişaf etdirməkdir və bundan sonra, yəni 21-ci əsrdən sonraki dönəmdə də Türkiye güçlü dövlət olarak kalmalıdır ki, məhz bunun için de artık Türkiye hükümeti müəyyən qəti qərarlar icra etməkdədir ve addımlar atır. Ve bundan başka Türkiye Prezidenti Recep Tayyip Erdoğan qeyd elədi ki, Türkiye'nin yeni konstitusiyasının yazılması hazırda gündəmdədir ve artık ilk dönemini yaşayır ki, bu yeni konstitusiya hazır olandan sonra da insanların, yəni xalqın qərar verilməsi üçün müzakirəyə çıxarılacaq, yəni səs verməyə çıxarılacaq. Türkiye Prezidenti Recep Tayyip Erdoğan son günlər liranın dollara nisbətdə ucuzlaşmasından da danışdı. Qeyd edim ki, hazırda 1 dollar 7.99 liradır. Ondan da danışdı və qeyd elədi ki, bu cür dalğalanmalar heç də Türkiyə iqtisadiyyatının potensialını əks etdirmir və Recep Tayyip Erdoğan insanlara səsləndi ki, onlar valyutanın, məzənnənin güclənməsi üçün öz əlindən gələni əsirgəməməlidir. Onu da qeyd edeyim ki, bugün keçirilən Hakim, Ədalət və İnkişaf Partiyasının əsas şüarı Türkiyə üçün güvən və sabitlik idi. Bugün AK Parti'nin nizamnaməsində də dəyişikliklər edilməsi gündəmdədir və bu dəyişikliklər hazırda gündəmə çıxarılıb və səs verməklə həyata keçirilir. Bundan başqa AK Partinin öz tərkibində mərkəzi qərar və idarə etmə qurumu var ki, həmin qurumun da deməli üzvlərinin sayının 50-dən 75-ə artırılması gündəmdə idi ki, artıq buna da qərar verildi və o say 50-dən 75-ə
ortaya kaldırıldı. Bundan başka gündemde olan birçok meseleler var ki yakın günlerde hemen meseleler açıklanacak ki Nazirlər Kabineti ile bağlı değişiklikler var müzakirelerde. Burada hansı nazirlikler ayrılacak ve hansı nazirlikler yenilenecek mi? İndi maraq doğuran suallardan bir neçəsi bundan ibarətdir ki, bu barədə də yaxın günlərdə Nazirlər Kabinetinin tərkibi tam açıqlandıqdan sonra məlumat veriləcək. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan öz çıxışında onu da qeyd etdi ki, Türkiyə çalışır ki, bölgədə bir xoşbəxtlik və sabitlik adası yaratsın ki, buna da nail olmağa başlayıb. Həm Türkiyə bölgədə bilirik ki, artıq 10 ildən çoxdur ki, Suriyalılara öz qapısını açıb. Eyni zamanda Suriyada sabitliyin bərqərar olması üçün əlindən gələn edir. Həmçinin bu Liviyada aiddir ki, Türkiyə Prezidenti qeyd etdi ki, bu istiqamətdə Türkiyənin attığı addımlar bundan sonra da davam eləyəcək və onu da vurguladı ki, az öncə də çıxışından eşitdiniz, Azərbaycanla da əlaqələri gücləndirməyə, bağları gücləndirməyə Türkiyə hökumət olaraq bundan sonra da çalışmaqda davam edəcək. Saat təxminən yerli vaxtla 17:00-da Türkiyə Prezidentinin növbəti dəfə çıxışı gözlənilir ki, bu çıxışda da müzakirə edilən mövzular barədə və səs verməyə çıxarılan qərarlar barədə yekun nəticələr açıqlanacaq. Realçı bir olaraq səhər saatlarından elə buradayıq, Ankara Arenadayıq və AK Parti, yəni Ədalət və İnkişaf Partiyasının keçirilən 7-ci qurultayını izləyirik və izləməkdə də davam edirik. Realçı bir sizi izləməkdə davam edirik.